19 Mart ve 3 Aprel tarihleri arasında Bakı şehrinde ve Bakı Quberniyasının Ermeni silahlı dəstələri Azərbaycanlara karşı soyqırım törətdilər. Milli ve dini mənsubiyyətinə görə xüsusi qəddarlıqla qırğına məruz qaldılar. İnsanlar diri-diri yandırıldı. 10 minlərlə insan həlak olmuşdur. Cavanşir amansızcasına qətlə yetirmişdir. 70 ildən sonra amansız nifrət hissi yenidən olan halisi isə məhvid edilmişdir. 31 Mart ve 1998 yıl Mart'ın 26'sında imzaladığı diğer şehir ve gazalarda törədilən qırğınlar Azərbaycanlıların soyqırımının 100 illiyi haqqında 2018 yıl
Sen de sus, taşa dön, gelmesin sesin. Yar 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 aman aman yar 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 yar.